körpə bir uşağın öldürülməsi bütövlükdə ailəyə olan faciə kimi yox, bütövlükdə cəmiyyətə olan faciə kimi qəbul olunmalı. Son bir ildə kütləvi informasiya vasitələrində Azərbaycanda uşaq cinayətləri haqqında xəbərlərin sayında artımlar müşahidə olunur. Bu cinayətlər törədilərkən bəzən uşaqlar cinsi zorakılığa da məruz qalır. Bu isə pedofiliyanın artmasıdır. Uşaq cinayətlərinin artması isə cəmiyyətdə xeyli narahatlığa səbəb olub. Ümid Partiyasının sədr müavini gender məsələləri üzrə ekspert İlahə Sadıqova ilə bu mövzuda müzakirə etdik. O bildirir ki, uşaq cinayətləri təkcə ailəyə yox, bütövlükdə cəmiyyətə qarşı bir faciədir. Əslində düz buyurursunuz. Son dönəmlərdə statistikaya nəzər salsaq, həqiqətən də uşaqlara qarşı cinayət hadisələri köklü şəkildə artıb və cəmiyyət olaraq əslində Nəriminin bu cür şəkildə körpə bir uşağın öldürülməsi bütövlükdə ailəyə olan faciə kimi yox, bütövlükdə cəmiyyətə olan faciə kimi qəbul olunmalıdır. Çünki nərminlər çoxdur Azərbaycana, təəssüflər olsun. Son bir ilin gündəmini zəbt eləmiş Elina ölümü var idi, Elina hadisəsi var idi. Onunla bağlı çox səsküylü məhkəmə prosesi getdi. Bildiyiniz kimi, cəza, məhkəmə tərəfindən tətbiq olunan cəza cəmiyyət tərəfindən bir mənalı qəbul olunmadı. Bilirsiniz, əslində bu cür halların artmasına səbəb belə deyək, məhz vurğuladığımız pedofiliya məsələsinin artmasına səbəb pedofiliyanın ümumiyyətlə nə olduğuna nəzər salsaq, nəydən qaynaqlandığına nəzər salsaq, bizə aydın olar. Biz bilirik ki, pedofiliya, ümumiyyətlə pedofiliya, zoofili, nekrofili və s. bu kimi hallar ümumiyyətlə psixi travmalardan qaynaqlanan hallardır. Yəni, bu cür insanlar əslində psixologiyada, ümumiyyətlə elmdə xəstə insanlar olaraq qəbul olunur. Lakin bu insanların sayının günbəgün artmasına səbəb nədir? Səbəb təbii olaraq onların həyatında yaşadığı hər hansı bir travmalardan qaynaqlanır. Yəni, biz o insanları qəbul eləmirik, düzdür. Bizim üçün onlar, o halları törədən insanlar cinayətkardır və s. Amma bunun bir kökünə də varmaq lazımdır ki, bu insanlar nədən artır, niyə artır durmadan? Təəssüflə qeyd eləyirəm ki, son illərə qədər, son 5 ilə qədər mən xaricdə, yəni yaxın qonşu ölkələrdə bu cür halların, faktların olduğunu oxuyanda böyük sarsıntı keçirdirdim və şükür edirdim ki, nə yaxşı ki, bizdə belə bir hallar yoxdur. Amma indi çox təəssüflə qeyd edirəm ki, bizdə durmadan bu hallar artır, artmağa doğru da gedir. Bunu yaradan səbəblər əslində, sosial problemlərə dayanan səbəblərdir, sosial, siyasi problemlərə dayanan səbəblərdir. İnsanlar müxtəlif səbəblərdən ailələri dağılır, natamam ailələrdə uşaqlar dünyaya gəlir, böyüyür, müxtəlif psixoloji travmalar alırlar və yaxud da müxtəlif hallar baş verir cəmiyyətdə. Uşaqlar bullying məsələsi geniş yayılıb, bilirsiniz. Ondan dolayı travmalar da yaşayır uşaqlar. O travmalarla böyüyür, cəmiyyətdə özünü ifadə eləməyə müxtəlif yollarını axtarırlar və bu ifadə vasitələri də gəlir çıxır məhz cəmiyyətdə bir mənalı şəkildə qəbul olunmayan həmin pedofiliya məsələsinə, zoofiliya və s. hallara. Əslində, bunun mahiyyətinə məhz bu problemlər dayanır. Sosial-siyasi həyatda baş verən problemlər, insanların yaşadığı travmalar. İlk növbədə bu halların qarşısını almaq üçün məhz bunlar önlənməlidir. İlahə Sadıqova bu cinayətlərin qarşısının alınması üçün cəza üsullarının sərtləşdirilməli olduğunu bildirib. O bildirir ki, uşaqlar təkcə fizikən öldürülmür. Narkomaniya uğru aləmdə uşaqların meyil etməsi də onları mənəvi olaraq öldürür. Bəzən ölüm hökmü deyə məsələlərə də fikirlərə rast gəlirəm sosial şəbəkələrdə. Əslində, ölüm hökmü heç də bu tip məsələlərdə, bu tip cinayətlərdə cəza hesab olunmur. Çünki zaten bunu törədən adamın psixoloji problemi var. Bu adam heç düşünmür ki, bunun belə deyək, nəticəsi nə ola bilər? Onu maraqlandırmır. Onun üçün həmin an önəmlidir. Həmin anda öz istəyini həyata keçirmək önəmlidir. Sonrasını bu adam düşünmür. Və sonrasında da bunu ölümlə belə deyə cəzalandırılması onun üçün ən asan qurtuluş yolu ola bilər. İnsan ölüm nədir ki? Ani yaşadığımız bir şeydir. Onunla da hər şey bitir. Amma cəza həqiqətən də müddətli cəza tətbiq olunanda bəzən ömürlük həbs cəzalarına məhkum olmuş insanlar var. Onların gün və gün törətdikləri cinayətə görə necə ağır şəraitdə, necə hansı psixoloji sarsıntılar keçirtməklə, hansı halları düşməklə törətdiyi cəzanın
əslində bədəlini necə ağır şəkildə ödədiklərinin şahidi olurlar. Və əslində o insanları nümunə gətirmək lazımdır ki, cəmiyyətdə həmin insanlar daha çox əziyyət çəkirlər öz cinayətlərini. Yəni, cinayətlərini törətdikləri cinayətin qarşısını haqqına alırlar. Ölüm sadəcə qurtuluş yoldur o insanlar üçün. Yəni, mən düşünürəm ki, ölüm cəzasının bu məsələdə qabardılması, tələb olunması ümumiyyətlə absurd məsələdir. Cəmiyyətdə bir bəladır. Pedofiliyadan başqa da bəlalar var. Yeni bir cərəyan yayılıb Azərbaycanda, bilmirəm nə qədər məlumatlıdır tamaşaçılar, ondan nə qədər yox. AUE deyə bir oğru cinayət aləmini əks elətdirən bir cərəyan var. Bilirsiniz ki, o AUE ümumiyyətlə Rusiyada gənclərin yaratdığı bir cərəyandır. Belə deyək, insanların, gənclərimizin, körpə uşaq, yəni yetkinlik yaşına çatmayan uşaqların artıq meyilləndiyi və özünü o cinayət aləmində gördüyü narkotik vasitələrdən istifadə eləmək, jizm varam ifadəsi, hansı divara bütün belə deyək, məhəllələrə yaxınlaşırsan, belə kiçik qəsəbələrdə olan məhəllələrə, divarların hamısında yazılıb jizm varam. Yəni, bu artıq bunlar üçün fəxarət, oğru aləminin prinsiplərlə yaşamaq, o dəyərləri özləri üçün, özlərinə mənimsəmək, bu da əslində bəlalardan biridir. Təkcə uşaqlarımız müxtəlif yollarla öldürülür, məhv edilir əslində. Təkcə öldürmə faktı fiziki faktdır deyil.